Azərbaycan xalqının tarixi milli adət-ənləri ordubadımızda yaşayır və bu gün də ilaxır çərşənbə günü ordubadımızda böyük ruh yüksəkliyi ilə qeyd olunur. Mən bütün Azərbaycan xalqını bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Hamının ocağına bol-bol sevinç, fərəhli günlər, ruzu, bərəkət, sağlam ömür arzulayıram. Çərşənbəz mübarək, bayramız mübarək olsun. Bayramınız mübarək. Sağ ol. Thank you.